xoş gördük. Bugün sizə badımcan qiyməsini pişirmək qaydasını çəkib göstərmək istəyirəm. Bunun üçün badımcan götürəcəyik orta ölçüdə. Badımcan təzə olduğu üçün qabığını soymaya da bilərsiniz. Yəni, vacib deyir. Badımcanı əvvəlcə mən yumuşam. İndi isə təmizləyirik. Və ortasından baxın, belə bir yarıq açırıq. Görürsünüz. Və 2-3 deşik açıb qaynatmağa qoyacaq. Badımcanları hazırladıqdan sonra bir qazana yığırıq və üzərinə çıxana kimi su əlavə edirik. Qaynara düşəndən sonra tez söndürürük. Çox qaynatmaq lazım deyil, əzilməsin. Qaynara düşəndə artıq söndürmək lazımdır. Çünki çox qaynatmaq olmaz, böhtəkliksə kifayət edəcək. Badımcanın içliyini, yəni qiyməni hazırlamaq üçün biz çəkilmiş ət götürürük və əti tavada qovururuq. Ətin suyu bir qədər çıxdıqdan sonra mən bir baş soğanı çəkirəm və üzərinə əlavə edirəm, ətlə birlikdə qovururam. Kim istəsə soğanı xırda-xırda doğraya bilər, amma mən o soğan doğrayanda diri-diri qaldığı üçün mən ət çəkə maşından keçirirəm. Artıq görürsünüz, ət yağa düşdü. Mən də ət yağlı idi, ona görə çox yağ əlavə eləmədim. Kimdə yağsız olarsa, onda üzərinə kərə yağı əlavə edib qovura bilər. İndi isə zövqə görə tomat pastası əlavə edirik. İndi isə zövqə görə ədəbalarımızı əlavə edirik. Duz, qara istiyot, sarı kök və qırmızı pul biber. Artıq bütün ədəbalarımız ətə qarışdı. Ən sonda isə mən darçın əlavə edirəm. Baxın, çay qaşığının ucunda. Və ətin altını söndürürəm. Qovurmaq lazım deyil, çünki parçanın xüsusi tamı olmalıdır. Görürsünüz, badımcanlarımız artıq qaynadı və çox qaynatmaq lazım deyil. Baxın, görürsünüz, sərtliyi hələ də qalıbdır, çünki mən onları sobada qiyməni doldurduqdan sonra sobada pişirəcəyəm. Çox qaynatmaq lazım deyil və soymağa bıraxırıq. İndi badımcanların içini bir qədər zövqə görə tuzlayırıq. Daha sonra qiymədən badımcanın içini, baxın, bu şəkildə doldururuq. Badımcanların içini qiymə ilə doldurduqdan sonra zövqə görə yağ da əlavə edib, sobada 190 dərəcəli temperaturda yarım saat ərzində pişməyə qoyuruq. Mən su əlavə eləmirəm qaba, çünki badımcanları əksəriyyət halda sıxırlar suyunu, amma mən sıxmadım, suyu öz içindədir. Bişdikcə o suları buraxacaq. Qiyməli badımcanımız artıq bişdi. Siz də bişirin, çox doyumlu yeməkdir. Afiyətlə yiyin. Kanalıma abunə olmağı unutmayın.